Qalanyuskom saytı xəbər verir ki, Liviyada Xəlifə Haftar milislərinin paytaxt Tripoliyə etdiyi raket hücumunda 3 uşaq olmaqla 4 nəfər həyatını itirib. Birləşmiş Millətlər Təşkilatının tanıdığı Liviya Milli Konsensus Hökumətinin Səhiyyə Nazirliyinin səlahiyyətlilərindən alınan məlumata görə, eyni ailədən olan 3 uşaq Tripolinin cənubundakı Ayn Zara bölgəsində raket vurması nəticəsində ölüb. Təcili və təxirə salınmaz müdürlüyü uşaqların cəsədlərinin təcili yardım maşınları ilə evdən aparıldığını açıqlayıb.